İsmailov ve Elşan Qasımov dünən saat 6 radələrində polis tərəfindən saxlanılıb və səbəbi isə olub ki, konstitusiya dəyişikliklərinə yox deyə posterini yaydığına görə saxlanılması qeyd olunub. İnzibati xətalar məcəlləsinin 535.1-ci maddəsindən polisə tabi olunmaq bəhanəsində saxlanılıblar. Axşam hər ikisi saxlanılıb 9-cu polis bölməsində və səhər məhkəməyə gətirilir. Toğrul İsmailov barəsində 7 sutkalıq inzibati həbs seçilib və Elşan Qasımov barəsindəki inzibati şəhərlə məhkəmə baxmayıb, indilərdə baxması gözlənilir. Və digər bir məsələ də ondan ibarət ki, nəşriyyatın işçisinə də 7 sutkalıq inzibati həbs veriblər və onun adı Hümrətov Bəhruz Ehtibarovdur. Onlara hər hansı bir təzyiq falan olur mu? Müəyyən təzyiqlər olunubdur, protokola qol çəkdirəndə.